Sizden de kardeş. İkid. Nereden aldın? İkid. Oğlu. Öldüyü deyilən hərbiçimizin möcüzəvi qayıdışını ailəsi danışdı. Bu barədə Baku TV sujet yayımlayıb. Belə ki, erməni separatçılarına qarşı lokal xarakterli antiterror tədbirləri zamanı xüsusi təyinatlı qüvvələrin 28 yaşlı zabiti Rəsul Ağayevin şəhid olduğu xəbəri yayılsa da, o 3 günlük axtarışdan sonra döyüş yoldaşları tərəfindən ayağından yaralı halda tapılıb. Salyanın Babazanlı kəndində şəhid qarşılamağa hazırlaşan ailənin isə sevincinin həddi hüdudu yoxdur. Yaralı hərbiçinin həyat yoldaşı Nigar Ağayeva həmin günlərin çox ağır keçdiyini qeyd edib. Rəsul gəlməsəydi öləcəkdi. Antiterror əməliyyatları başlayandan demək olar ki, su ilə həyatda qalırdım. Tapılandan sonra belə özümə gələ bilmirdim. Hərbiçinin atası Avtandil Ağayev isə oğlu haqqında bunları deyib. 3 gün ərzində qaldığı yerdən 2 kilometr uzaqlaşıb. Açdığı zaman ağacların qabığını un kimi edərək yeyib. Su olaraq da lilli sudan içərək həyatda qalıb. Qeyd edək ki, Rəsul Ağayevin hərbi hospitalda müalicəsi davam etdirilir.